Mən Cəlilabad sakini Cingiz Təhməzov Fərruxoğlu, 1973 təvəllüd. Bildirmək istəyirəm ki, möhtərəm prezident, şəhər arasında yaşayıram. Nə qaz var, nə yol var, nə su var. Hal-hazırda kanalizasiyalarda yarımçıq, bərbad günündə. Demək olar ki, yaşadığım yer çox bərbad günündədir. Çox yarasız yerdə yaşayıram, suyun əmrisində yaşayıram. Və bununla bağlı 2000 dənə telegrama məktubla vurmuşam, ünvanlamışam. Azərbaycanda o məmur olmasın ki, ona mən üst tutub müraciət etməyəm. Qəbullara girmişəm, faydasız olub. Demək olar ki, heç kim heç kimin ərzəsini oxumur Azərbaycanda. Məmur öz başınalığı başalıb gedir, xalqı incitməklə məşğuldurlar. Xalqın dərsini, nəsimini dərs kimi soyurlar. Demək olar ki, Azərbaycanda məmur xidmətləri yoxdur xalqa. Xalqa ancaq zülümkarlıq edirlər. 2000 telegrama məktub vurmuşam sizə və cənab prezident, sizə və xanımız Mehriban Əliyevə, baş nazirə, Rövlan Abdullayevə, Oktay Əsədova, baş prokurorluğa, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizliyə. Amma demək olar ki, çox faydasızdır hamısı. Bu ölkədə qurduğunuz hakimiyyət özlərin fikirləşir. Nə xalqı, nə dövləti düşünən yoxdur. Bugün yarasız yerdə hüquqi pozulmuş halda uşaq böyük edmişəm. 18 yaşa çatdırdım, əlimdən aldılar, apardılar, Ağdamın döyüş bölgəsində vuruşur, erməni ilə üzbəyüz. Amma 18 yaşa kimi, möhtərəm prezident, başda siz olmaq şərti ilə, hal-hazırda bilmirsiniz ki, Azərbaycanda dünyaya gələn körpələr necə, hangi şəraitdə yaşayır, necə qidalanır, sağlam, gümrah, ondan sonrasına təhsili var ya yoxdur, ondan sonrasına geyimindən xəbəriniz yoxdur. Güclü dövlətdə uşaq pulu da verilmir uşağa. Uşaq cəmiyyətə, ictimaiyyətə sağlam böyüksün ki, o da gələcəkdə sağlam böyüksün ki, gümrah olsun ki, dövlətin sevsin və gedib dövlətin müdafiə eləsin, öz borcunu yerinə yetirsin. Əfsuslar olsun ki, möhtərəm prezident, qazımızı Ermənistana kisələrinə verirlər. Ermənistan yandırır, başqa digər dövlətlər yandırır. Amma biz özümüz şəhər yerində yaşaya-yaşaya hal-hazırda qaz xətlərini blomlayıblər, 1000 manat pul istəyirlər qaz xətlərindən. Az təminatlı sosial yardım alırdım. Sahil Babayev gələndən sonra sosial yardımımızı da dayandırdı. Bəyəm Sahil Babayev cibindən verirmiş sosial yardımı. Mənim də əgər Azərbaycanlıyamsa, bu ölkədə doğulub buna başa çatmışamsa, möhtərəm prezident, mən də haqqım var yaşamağa. Mənə də uşaq pulu verilməlidir, mənə də sosial yardım verilməlidir, yoxsulam. Ağır xəstəliklərdən əziyyət çəkirəm, özüm də yoldaşım da. Yer yataq xəstəsidir. Amma bugün Cəlilabadın baş həkimi xalqı incitməklə məşğuldur. 8000 pul tələb edir məndən o komissiyadan keçməyə. Bunu hər yana müraciət etmişəm. Şəxsən kim? Baş həkim İlham Doktor. Cəlilabadın icra hakimi Zeynalov Nami müəllim, otuzdurmuşsunuz, fəaliyyəti yoxdur, xidməti yoxdur dövlətə, xalqa. Bəs onda niyə vəzifə verib otuzdurmuşsan, cənab prezident? Dəfələrlə də sizə şikayətlənmişəm, müraciət etmişəm ki, icra hakimi incidir xalqı. Təxribat aparır, çövrüş eləyirmi? Nədir bunun fikri? Xalqı incidib sizin üstünüzə qaldırırlar. Xalqı dövlətin əleyhinə qaldırırlar. Əgər bu xidməti yoxdursa, niyə otuzdurmuşsunuz başçını orada? Malik Həsənov gəldi, 2 dəfə görüşdü deputatım olaraq. Amma təəssüflər olsun ki, mən bugün bataqlıqda batıram, Malik Həsənovun soraqları istirahat zonalarında gəlir. Çünki qarnı toxdur. Uşağı hamımızın, bütün imkanların balaları, bütün nazirlərin, deputatların, bütün vəzifəlilərin balaları hardadır? Hamısı yağın balın üstündə üzür. Xaricdə, barlarda, restoranlarda xalqın neftin pulu ilə əylənirlər. Bizim uşaqlarımız hardadır, möhtərəm prezident? Hamısı döyüş bölgəsində xidmət edir. Niyə? Onlar Azərbaycanı döyürmü? Onlar niyə xidmət edmir? Özüm, demək olar ki, 1994-cü ildə sap sağlam aparmışsınız, möhtərəm prezident. Və sağlamlığımı əlimdən alaraq 1999-cu ildə sağlamlığımı qoyub qayıtmışam hərbidən. Demək olar ki, həm yoxsulluqdan, həm aclıqdan, həm susuzluqdan, həm də ağrı acıdan sürünürük, əziyyət çəkirik. Siz bildirirsiniz ki, güclü dövlətəm. Bəs güclü dövlətsən, niyə mənim yolum yoxdur, niyə qazım yoxdur, niyə uşaq pulu verilmir, niyə sosial yardım verilmir ölkədə?
Ermənistandan zəif dövlət yoxdur. Ermənistan bugün uşağına, uşaqlara sağlam böyütmək üçün uşaq pulu verir. Cəmiyyətə sağlam böyüksün. Amma biz güclü dövlət nə uşaq pulu alırıq, nə sosial yardım alırıq, nə maaşla təmin olunur. Demək olar ki, məmur öz başınalığı başa alıb gedir. Demək olar ki, rüşvət xorluq başa alıb gedir. Ondan sonrasına xalqı hədsiz dərəcəsində incidib məhv edirlər. Amma buna dövlət başçısı kimi müraciət etmişik göz yumursuz. Möhtərəm prezident, xahiş edirəm mənim problemlərimlə bağlı. Demək olar ki, Cəlilabad rayonunda böyük haqsızlıq və hakimiyyətsizlikdir. Mən üz tutub sizə bildirmək istəyirəm ki, cənab prezident, bugün Heydarov Məlahət Fərruq qızı, onun qapısından heyvanın oğrayıblər bir ildə. Bir ildə bu boyda hakimiyyət, qurduğun hakimiyyət bir cinayətkarı məsuliyyətə cəlb edə bilmirlər. Əgər bugün cinayətkarı məsuliyyətə prokurorlu, bunun Daxili İşlər Nazirliyi, bunun Cəlilabad prokurorlu məhkəməsi, əgər bu cinayətkarı məsuliyyətə cəlb edə bilmirsə, niyə onda onlara vəzifə verib otuzdurmuşsunuz hakimiyyətdə? Nəyə görə havayı pul vermişsiniz? Bə xidmətləri, fəaliyyətləri nədir? Əgər bugün xalqa fəaliyyətləri, xidmətləri yoxdursa, bəs niyə onda otuzdurmuşsunuz? Bu hakimiyyəti niyə qurmuşsunuz? Demək olar ki, bu hakimiyyətiniz, qurduğunuz hakimiyyət möhtərəm prezident Gülünc obyektinə çönüb. Mən üst tuturam Mehriban xanıma, hörmətli Mehriban xanım, Azərbaycan Respublikasının qeyrətli xalqı, güclü xalqı, dəyərli xalq, yüksək səviyyədə sizi sevib, seçib, otuzdurmuşuq hakimiyyətdə. Amma bugün xalqı əzib taf deyirlər, heç bir üzün keyfinə də döyür. Hamımız göz yumursuz buna. Bəgə məmurlardan qorxursuz, məmurları cəzalandırmursuz. Bəs məmurlar incidir xalqı. Nəyə görə onda baxmursuz? Mən sizdən xahiş edirəm, məni bir Azərbaycan vətəndaşı kimi, Qarabağ döyüşçüsü kimi, xahiş edirəm sizdən möhtərəm prezident, ölkənin başçısı kimi və ölkənin xanımı kimi, hörmətli xanım Mehriban Əliyev, mənimlə məşğul olasınız, məni qəbul edəsiniz, mənim problemlərimlə həll edəsiniz və yerinə qoyasınız. Çünki mənim güclü dövlətdə, siz deyən kimi güclü dövlətdə hüququm pozulub, haqlarım yeyilib, taftanı parçalanıb, əzilirik. Mənim bugün gücüm yoxdur uşağıma təhsil verməyə, uşağımın məktəbi, paltarı, çantası yoxdur ki, gedə təhsil alaq. Niyə? Dövlətimin zəifliyindən. Çünki dövlətim güclü dövlət başçısı olsaydı, mən bu əziyyətləri çəkməzdim. Mən bugün, möhtərəm prezident, yenə səslənirəm sizə. Əgər mən bugün mənim ölkədə problemim həll olunmasa, mən başqa dövlətlərdən, məni başqa dövlətlərə təslim et. Qoy mən bu ölkədə əzilib parçalanmayım, mənim hüquqlarım pozulmasın. Gedin başqa dövlətlər sahib çıxsın ki, bilsin ki, ölkə başçısım mənə sahib çıxa bilmir, mənim qarnımı doyuzdura bilmədiyi üçün çöllərdə yaşayıram. Gedin mən də başqa güclü dövlətlərdə onların vətəndaşlığını qəbul edim ki, onlar mənə sahib çıxsın, ölməyim. Çünki mən vətəndaşam, mən Azərbaycanlıyam, bu Azərbaycanda doğulub baybaşa çatmışam. Sən də ölkə başçısı kimi ölkəyə düzgün qayda, qanun, nizam, intizam yaratmalısan. Xalqı sevməlisən.